Salam əziz izleyicilər, hər birinizi xoş gördük. Bu gün sizinlə dietada olanlar üçün unsuz pizza resepti paylaşacağam. Ərzaqların miqdarlarını videonun açıqlamalar qismində hər zamanki kimi qeyd edəcəm. Gəlin işimizə başlayaq. İlk öncə biz gül kələmini ət maşınından və ya mətbəx robotundan bu formada fırçalana gətiririk və bir qədər zövqə uyğun olaraq duz əlavə edərək qaşıq köməyi ilə yaxşıca qarışdırırıq və kənarda 15-20 dəqiqə aralığı gülkələnimizi gözlədirik. Gördüyünüz kimi artıq 20 dəqiqə keçdi və kənarlarında su əmələ gəldi. Bu formada bir cunaya tənzifə düykələmini əlavə edirik və bu formada suyu sıxırıq. Tamamə quru şəkildə olmalıdır. Bu formada gördünüz kimi suyu çıxdı və bu şəkildə quru bir dülkələməldə olunur. Üzərinə yumurta, biraz kəkli otu və biraz da qırmızı şirin toz bibər əlavə edib bir qədər qarışdırırıq. Bu formada qarışdırdıqdan sonra zövqə uyğun duz əlavə edirik və təkrar qarışdırırıq. Və artıq hazırdır. Biz Yağlı kağızın üzərinə bir çəmber köməyi ilə bu formada yumru bir hala gətirdik gülkələnimizi və gülkələnimizi 200 dərəcəli sobada hardasa 10-15 dəqiqə üzəri qızarana qədər yaxşıca bişiririk. Mən ortada, orta qismində bişirdim ki, hər tərəfinə istilik yaxşı yayılsın. Bu formada bişirdikdən sonra üzərinə pomidor sousu əlavə edirik. Mən evdə özüm hazırlayıram. Videonun açıqlamalar qismində linkini əlavə edəcəm siz. Tomatı su və ya duru yağla açıb onu da əlavə edə bilərsiniz. Bu formada hər tərəfinə yayırıq pomidor sousunu. Daha sonra isə bu formada doğradığımız bibərlərimizi əlavə edirik. Bibərləri də əlavə etdikdən sonra pomidorları əlavə edirik. Gördüyünüz kimi daha sonra göbələkləri əlavə edirik. Daha sonra isə konserva qarqadalını əlavə edirik, üzərindən toyuq qalbasını əlavə edirik. Daha sonra isə Holland pendirini əlavə edirik. Mən Holland pendirini özüm evdə hazırlayıram. Onun da linkini videonun açılış məqamında qeyd edəcəm. 200 dərəcəli sobada 10-15 dəqiqə bişiririk. Və artıq budur. Bizim pizzamız hazırdır. Çox ləzzətli və daha doyurucu, az kalorili. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.